Türkiye süveren ülke olarak müstəqil qərarlar qəbul etmək iqtidarındadır. Türkiye özü qərar verir ki, hansı müdafiə sistemlərini və texnologiyaları almaq lazımdır, deyə o bildirib. Kalın, Amerikanın Türkiye əleyhinə hər hansı qadağa tətbiq edəcəyi halda cavab addımı atılacağını bildirib. Onun sözlərinə görə qadağa Amerika-Türkiye münasibətlərini zədələyə bilər və Türkiye öz mövqeyindən geri dönməyəcək.